Esselamu aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Uca Allah-u Teala gecemizi xeyirli eylesin, dualarımızı kabul eylesin. Uca Allah-u Teala ruhumuzu bol eylesin, günahlarımızı bağışlasın. Görürsün ki, bəzən olur, bəzi insanların nəfsində zayıflığı olur, Allah'a təvəkkülü zayıf, Allah'ın Ər-Rəzzaq ruhu veren adına iman görürsün zayıf olduğundan, nəsə bir bahalı olanda, nəsə bir şey olanda, ay vay nə olacaq, necə dolanacaq, neyin edir, pul qalxdı, filan şeyin qiyməti qalxdı. Görürsən, ay vay, nalələr çəkir. Biz hanı sənin Allah Teala'ya təvəkkülün? Uca Allah Teala nə buyurur? وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُ Kim Allah'a təvəkkül edersə, Allah ona kifayətdir. Təvəkkül nədir? Hər bir işində Allah'a bel bağlamaq və səbəblərə sarılmaq. Yəni, Allah Teala sənin ruzunu onsuz da verən uca Allahdır. Yəni, bahalaşma oldu, olmadı. Yenə sənin ruzunu verən Allahdır. Əvvəl də sənə əvvəl ruzunu Allah verirdi. Yəni, bahalaşma olsa yenə sənin ruzunu verən kimdir? Yenə də Allahdır. Hə, bəs Allahın Ər-Rəzzaq adına inam harda qaldı? Ər-Rəzzaq, ruzuları bol-bol verən adına inam harda qaldı bəs? Görürsən ki, bəzi insanlar nədir? Bir problem olan kimi qorxur, qorxuya düşür. Və yaxud da ki, ah, nah, nə olacaq? Bəs alta nə deyir Quran-ı Kərimdə? وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ Biz sizi qorxu ilə, acı ilə, mal dövlətinin azalması ilə, öz nəfsinizlə, hər şeylə bir imtihana çəkərik və bəşşiri sabirin səbirlənləri müjdələ. Sən hər bir işində Allaha təvəkkül elə, Allaha bel bağla. Baxın, olmuş bir hadisə xəlifələrin dövründə. Bir nəfər gəlir xəlifənin yanında, bir ata gəlir oğlu ilə bir yerdə. Görəndə xəlifə oğlanın xoşuna gəldi, nə gözəl bu oğlan sənə oxşayır. Yəni, bu qədər atasına bənziyir. Deyir ki, ey xəlifə, bunun hadisəsini sənə danışım mı? Deyir, bəli, nə olub, danış. Deyir, bir gün bu oğlum ana bətində, anasının bətində olarkən mən səfərə getməliydim. Evdən çıxarkən qapıda məni saxladı. Dedi ki, hara gedirsən? Məni evdə qoyub mu gedirsən? Hamilə olaraq qoyub mu gedirsən? Biz neyin eləyərik? Hansı o səfərinə getməliydi? Bu zaman ata həyat yoldaşının qanını əlini qoyur. Deyir ki, uşaq üçün əsr deyə olar, səni Allaha tapşırıram. Allaha tapşırıram səni. Yəni, Allaha tərək edirəm, Allaha bel bağırıram, Allaha həval edirəm səni. Çıxır, gedir. Deyir ki, səfərdən qayıdanda gördüm ki, qovum əqrabam yığışdı, birisi yemək gətirir, birisi baş sağlığı verir, səbirli tövsiyə edir. Nə olub? Deyir, sən səfərdəkən deyir, dünyasını dəyişib. Çox pis oldum. Hamilə, hansı ki uşaq dünyaya gəlməliydi. Amma dedilər ki, deyir, çox qəribə bir hadisə baş verib. Nədir hadisə? Deyir, biz dəfn edəndən sonra deyir, görürük ki, deyir, hər gün onun qəbrindən deyir, bir duman çıxır. Özü dəhşətə gəlir. Gedir qəbri, görür ki, qəbirdən uşaq səsi gəlir, ağlayan səs gəlir. Qəbri qazıyır, görür ki, uşaq ananın ayağının altında sağ durur. Uşağı gətirir, böyüdür, deyir, həmən ki, uşaqdır bu. Çünki qapıdan çıxarkən nə demişdi? Həyat yoldaşının qanını əlini qoyaraq, uşaq üçün, səni Allaha tapşırıram. Allaha həval elədim. Onun gibi alimlər deyir ki, əgər o dua edərkən, həyat yoldaşı üçün də dua edərdisə, Allah onu qoruyardı. Evlad üçün nə dedi? Dua edərkən nə dedi? Qanına qoydu əlini. Dedi ki, əstəv deyir Allah, Allaha səni həval edirəm. Hansı ki, kim Allaha həval edərsə, Allaha tapşırarsa, Allah təala onu qoruyar. Bax, bu oğlandır ki, deyir, dünyaya gəlib, böyüyüb. Yəni, bu hadisədən çıxan əsas fayda nədir? Hər bir işimizdə biz Rəbbimizə təvəkkül etməliyik. Rəbbimiz ucadır, hər şey qadirdir. Huvə rəzzəq, zul quvvətil mətin, ruzi bol-bol verən qüvvət sahibi, güc sahibi. Rəbbimiz bizi qorusa, biz ona dua etsək, təvəkkülümüz güclü olsa, hər bir işimizi ona bel bağlasaq və səbəblərə sarılsaq, yəni, dua elədin, işlədin, işində işləyirsən, Allahdan bərəkət diləyirsən, Allah'tan sənə ruzu bol-bol verəcək. Ona görə də bəzən görsən, insanların nəfsində zəiflik olur, hər bir şeydən qorxur, ax, nə olacaq? Yaxşı, əvvəl sənənin ruzunu verən uca Allah Taala, sonra sənənin ruzunu verməyə qadir deyilmi? Ona görə də Allah Taala bəzən, bu özdə bir hikmət ki, Allah Taala bəzən bəndilərini imtihana çəkir. Rəbbimizə şükürlər olsun.
Hər bir işimiz ona təvəkkül etməli, ona dua etməliyik. Uca Allah Teala hər şey qadirdir. Ey Rəbbimiz, biz sənə təvəkkül elədik, biz sənə bel bağladır, biz sənə pənah apardır. Hər bir işimizi xeyirli elə, ruzumuzu bol elə, bərəkətli elə, xəstələrimizə şəfa ver, dualarımızı qəbul elə, sənin rəhmətini qazananlardan elə bizləri, ey Rəbbimiz. Sən bizləri sevdiyi bəndələrindən elə, dualarımızı qəbul elə. Dünyasını dəyişən yaxınlarımızın, dostlarımızın, atanalarımızın, bacı qardaşlarımızın yerini cənnət elə, xəstələrimizə şəfa ver. Sən bizim övladlarımızı qoru, övladlarımızdan iman nurunu əksi eyləmə, ey Rəbbimiz. Ey Rəbbimiz, sən bizləri hər zaman sənə itaat edənlərdən elə, sən bizləri və övladlarımızı səni qoyub, səndən başqasından kömək istəyənlərdən, sənə şərik qoşanlardan eyləmə, ey Rəbbimiz. Biz sənə bel bağladıq, sənə təvəkkül etdik. Çünki sənsən bizim Rəbbimiz. Biz sənə fəna apardıq. Ey Rəbbimiz, sən bizləri qoru, dualarımızı qəbul eylə.